Приветствую вас, дорогие друзья! Из-за особого карантинного режима, установленного во всем мире в Азербайджане, нам пришлось приостановить наши йога-классы. Поэтому мы с моим мужем Анаром и другом Нагифом решили организовать для вас онлайн-занятия. В осуществлении этого проекта нас поддержала и помогла исполнительная власть города Нафталан, информационное агентство Азхабер и интернет-телевидение Гянджа ТВ, за что им огромное спасибо. Занятия йогой будут транслироваться в прямом эфире на телевидении и на интернет-ресурсах информационного агентства Азхабер во вторник, четверг и субботу в 9 утра и в 7 вечера. Оставайтесь с нами. ФД ГАЛ, йога или Савлам ГАЛ. Bugün biz xoşa gələn dartılma, isinmə hərəkətini edəcəyik. Bugün sakit ürək, nəfəs meditasiyası olacaq. İnək pozasından başlayaq. Onurğamızı əyirik. Yerimizi rahatlayırıq və tələsmədən, asta hərəkətlə onurğamızı əyirik. Hər gün onurğa ilə işləmək vacibdir. Bu hərəkəti etmək özünü gənc və sağlam hiss etməyə kömək edəcək. Nəfəs alaraq əyilirik. Nəfəs verərkən belimizi yumruqluyuruq. Nəfəs alırıq. Nəfəs veririk. Tezləşdiririk. İki dəfə daha sürətli edirik. Onurğanı hiss etmək üçün cəld nəfəs alırıq. Səsli, dərin nəfəs alırıq. Əyilərkən nəfəsimizi saxlayırıq. Və yavaşca pəncəmizin üstündə otururuq. Ovcumuzu qabaqda birləşdiririk və alnımızı xalçaya buraxırıq. Dincəlirik. Rahatlaşırıq. Bu halda biz enerji yığırıq. Asta hərəkətlə belimizi düzəldirik. Əyləşirik. Və ayaqlarımızı yana açırıq. İndi dartılmağa başlayırıq. Nəfəs alırıq. Əllər yuxarı, nəfəs veririk, sol ayağımız tərəfə əllərimizi uzadırıq. Yavaşca nəfəs alırıq. Özümüzü asta-asta aşağı düşməyə imkan yaradırıq. Nəfəs alırıq, əllərimizi yuxarı qaldırırıq. Eyni hərəkəti digər ayağımıza tərəf yönəldirik. Dərindən nəfəs alırıq.
nəfəs alırıq. Yavaşca qalxırıq. Nəfəs alaraq sağ ayağımızı özümüzə tərəf sıxırıq və sağ ayağımıza tərəf çönürük. Sol tərəfimizdən sol ayağa uzanırıq. Xoş hərəkətdir. Nəfəs alırıq. Çalışırıq sağ çiynimizi arxaya çəkək. Özümüzü, üzümüzü açaq. Nəfəs alırıq. Sizdə bu hərəkəti yuxarıda etməyə alınırsa, qorxusu yoxdur. Edə bilərsiniz. Başlanğıcda sadəcə əyilmiş halda edin. Nəfəs alırıq, veririk. Ayağımızın istiqamətini dəyişirik. Sol tərəfə çönürük. Sağ tərəfdən sağ ayağımızın üstünə uzanırıq. Dərindən nəfəs alırıq. Çalışırıq bədəni yuxarı çevirək. Dərindən nəfəs alırıq. Rahatlaşırıq. Özümüzü mərkəzdə bərpa edirik. Yavaşca göyərçin formasını alırıq. Sol ayaq qabaqda, diz hissə qatlanmış vəziyyətdə. Nəfəs alırıq. Çiyinlərimizi açırıq və nəfəs verərkən aşağı dirsəyə tərəf düşürük. Bir dəqiqə bu vəziyyətdə qalırıq. Rahatlaşırıq. Arxa ayağı tamamilə rahat buraxırıq. Çiyinlərimizi, başımızı rahatlayırıq. Nəfəs alarkən özümüzü şaquli vəziyyətə salırıq. Və yavaşca ayağımızı dəyişirik. Sağ ayağımızı qabağa qoyuruq. Rahat, nəfəs alırıq, veririk. Və özümüzü dizimizə tərəf buraxırıq. Dərin nəfəs alıb rahatlaşırıq. Nəfəs alırıq, qalxırıq və istiqamətimizi dəyişməyə başlayırıq. Üzümüz aşağıda, üç bucaq formasında qalırıq. Pəncəmizi döşəməyə sıxırıq. Dizlər yüngül qatlanmış, yumuşaq formada olur. Bud yuxarı dartılır. Çiyin, bel, baş rahat olur. Barmaqlar geniş açılır. Güc orta və işarə barmağa verilir. Dərin, sakit nəfəslə bu pozanı saxlayırıq. Sonra uşaq pozasında bir dəqiqə istirahət edirik. Əlləri arxaya aparırıq. Alnımızı döşəməyə qoyuruq. Zövqlə istirahət edirik. Rahatlaşırıq. Thank you.
yavaşca qalxırıq və təzə hərəkət edirik. Sol ayağı qatlayıb, sağ ayağın üstünə qoyuruq. Ayağımızın döşəmədə olduğundan əmin olduqdan sonra sol tərəfə çevrilirik. Sağ dirsəyimizi sol ayağa birləşdiririk və başımızı sağ tərəfə çeviririk. Dərindən nəfəs alırıq və sol tərəfə çevrilməyə çalışırıq. Bu poza çox faydalıdır. Hərəkətsiz görsənməsinə baxmayaraq, biz hərəkətimizə davam edirik. Dərindən nəfəs alırıq. Sol əli boynumuza qoyuruq. Sağ əl bədənə kömək edir. Yavaşca əlimizlə ayağımızı dəyişirik. Əksinə, sağ ayaq sol dizin üstünə qoyuruq. Nəfəs alırıq. Əllər yuxarı və sol dirsəyi sağ dizə birləşdiririk. Bədənimizi çöndəririk arxaya, sağa. Nəfəsi dərindən alırıq. Başımızı sola çeviririk. Hərəkəti davam edirik. Bədənimizi sağa çeviririk. Başımızı isə sola dartırıq. İki tərəfli hərəkəti hiss edirik. Biz indi öz onurğamıza təsir edirik. Nəfəs alarkən yavaşca kəpənək forması alırıq. Pəncələri bir-birinə birləşdiririk və ayaqlarımızı yelləməyə başlayırıq. Ayağımızı baş barmaqla tuturuq. Mütəmadi yelləyirik və rahatlayırıq. Belimizi düz yuxarı dartırıq. Çiyinlər buraxılmış formada. Və bud hissəmizi daha da çox açırıq. Ayaqlarımızı da yana açırıq və bədən hissəmizi yavaşca əyməyə başlayırıq. Dirsəyə toxunuruq. Əgər alınmırsa, onda pəncədə saxlayırıq özümüzü. Bədənimizi qabağa rahatlayaq. Bud hissəmizin, çanaq oynağımızın necə açıldığını hiss edirik. Çiyinləri, başımızı rahatlayırıq və sadəcə hərəkətə icazə veririk. Öz işini görsün, sizin əvəzinizə rahatlaşdırsın. Thank you.
heç nə etmədən sakit nəfəs alırıq. Öz daxilimizi hiss edirik. Yenidən nəfəs alaraq, əllərimizlə mərkəzdə oturmağımıza kömək edirik. Arxası üstə uzanırıq. Ovcumuzu belimizin altına qoyuruq. Ayaqlarımızı yuxarı qaldırıb, bir dəqiqə saxlayırıq. Ayaq damarlarımız üçün bu, çox faydalı hərəkətdir. Özümüzü sakitləşdiririk. Yatmamışdan qabaq etmək çox faydalıdır və yaxud axşam işdən sonra. Dərindən nəfəs alırıq. Ayaqlarımızı yuxarıda saxlayırıq. Dizləri bir az qatlamaq olar. Çox rahatlaşdırıcı hərəkətdir. Bütün bədənimizi, əsasən çiyin və boynumuzu rahatlayırıq. Və yavaşca nəfəs meditasiyası etmək üçün qalxırıq. Meditasiya qorxudan uzaq olmaq. Ürəyin sakitliyi üçündür. Sol əlimizi sinəmizə qoyub, barmaqlarımız sağ tərəfə istiqamətlənir. Sağ əlimizi çinimizin yanına qaldırıb, baş və işarə barmağımızı birləşdiririk və qalan barmaqları yuxarı uzadırıq. Dərindən nəfəs alırıq. Nəfəsimizi mümkün qədər çox saxlayırıq. Gözümüz yumulu, nəfəs veririk və verərkən nəfəsi saxlayırıq. Nəfəs alarkən döş qəfəsini qaldırırıq. Bacardığımız qədər nəfəsinizi saxlayın. Yenidən təkrar edirik. Nəfəs alarkən onurğamızı düz saxlamağı unutmuruq. Nəfəs alırıq və dərindən veririk. Sonda dərindən nəfəs alırıq və qüvvətli nəfəsi veririk. Yenə alırıq, veririk və sonda alırıq. Və var gücümüzlə nəfəsimizi veririk. Rahatlaşırıq. Dincəlmək pozasını alırıq, rahat uzanırıq. Ayaqlarımızı, əllərimizi geniş açırıq. Ovcumuz açıq. Onurğamızı, boynumuzu düz vəziyyətdə açırıq və başlayırıq meditasiyaya.
Bugün qorxudan uzaq oluruq və sevgimizi gücləndiririk. Yaşıl rəngi təsvir edirik. Bədənimiz rahatlayıb. Gözəl zümrüd yaşıl rəngi təsvir edirik. Yaşıl rəngi bədənimizin daxilində təsvir edirik. Ürəyimizi, onurğalarımızı rəngləndiririk. Bütün bədənimizi, özümüzü bu yaşıl rəngə bürüyürük. Bütün otağı yaşıl rəngdə təsvir edirik. Rahatlaşırıq. Bu yaşıl ot rəngindən həzz alırıq. Yaşıl rəng bütün dünyanı bürüyüb. Sizin ürəyinizdən gəlib bütün dünyanı rəngləyir. Bu harmoniya ilə həzz alırıq. Sevgi ilə doldururuq. Bu gözəl yaşıl rəngi təsəvvür etməyə davam edirik. Özümüzü hiss edirik. Dərindən nəfəs alıb veririk. Başlayırıq barmaqlarımızı hərəkətləndirməyə. Dartınırıq. Yavaşca çömbəlirik. Nəfəs alıb əlləri qaldırıb, nəfəs verib buraxırıq. Və gözü yumulu rahat pozada özümüzə gəlirik. Yavaş, sakit nəfəs alırıq. Yavaş gözümüzü açırıq. Özümüzə təşəkkür edirik. Qorxu sizi tərk etsin, ürəyiniz sevgi ilə dolsun.